Gördüyümüz bütün əşyaları ilə birlikdə. Xırdalan şəhərinin mərkəzi Kristal Abşeron bir yaşayış kompleksində. Park Xırdalan layihəsindən ideal bir mənzil təqdim edirəm sizlərə. Kupçalı, kupçası əlində, hazır köç yaşa və alqı-satqı günü mənzil ev sahibinə təhvil veriləcək. Gördüyümüz otaq qonaq otağıdır. Təqdimata başladıq qonaq otağından. Bir daha qeyd edirəm, mənzilimiz əla təmirlidir, köç yaşa vəziyyətdə. Bugünkü günə görə 1 manat belə xərc tələb etmir. Mənzilin əsas giriş hissəsi, dəhliz hissəsinə başlayırıq. Təqdimat etməyə buradan giriş qapısı, belə bir gözəl genişlikdə dəhliz. Qanuni 2 otaq 65 kvadrat metrdən ibarətdir. Bir daha qeyd edirəm, kupçalıdır, kupçası da hazır əldədir. Və video təqdimatda gördüyümüz bütün əşyalar mənzildə qalır. Mətbəx hissəsidir mənzilimizin. Mətbəxdən keçirik eyvana. Mənzilin istilik sistemi kombi sistemdir. Kombi, radiatorlar hər biri quraşdırılıb. Bina 17 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 9-cu mərtəbədə. Orta mənzildir, orta blokdur. Mətbəxi gördünüz. Belə bir gözəl genişlikdə mətbəx. Davam edirik digər otaqla. Burada yerləşir bizim yataq otağımız. Yataq otağı da normal ölçüdədir. Yataq dəsti ilə təchiz olunub. Belə mənzilləri alıb dərhal 400-450 manata da kirayə verə bilirsiniz. Dəyərli izləyicilər, bunu da qeyd edim sizlər üçün. Yəni biznes məqsədi ilə də alıb istifadə edə bilərsiniz. Kupçalı mənzildir. Ən böyük üstünlüyü kupçasının olmağı, mərkəzdə yerləşməyi. Bina çox gözəl, komfortlu bir binadır. Geniş həyət hissəsi, binanın həyətində istirahət zonası yaradılıb. Yaşlıların, uşaqların istirahəti üçün gözəl şərait yaradılıb. Metlaq olan hissələr hər biri isti döşəmədir. Mənzilin ümumi istilik sistemi kombi sistemdir. Burada isə yerləşir hamam otağı və sanitar qovşağımız birlikdə bütün aksesuarlarla təchiz olunub. Mənzildə kommunal xidmətlər 24 saat fasiləsiz olaraq verilir. Binanın yeraltı avto dayanacağı var. Yerüstü geniş həyət hissəsi var. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.